yanaşı oturmaq üçün buta 5-6 manat aldı. Qanat çıxarıb olunacaq. Milli Məclisin bugün keçirilən iclasında deputat Tahir Kərimli aviabiletlərin qiymətlərinin çox yüksək olmasından şikayət edib. Reaksiya TV xəbər verir ki, o region ölkələri ilə müqayisədə Azərbaycanda qiymətlərin bir neçə dəfə artıq olduğunu bildirib. Naxçıvana biletlərin qiyməti artdı. Yanacağını dövlət verir, hər şeyini dövlət verir. Lakin qiymətlər art-arta gedir. Kimsə region ölkələri ilə müqayisədə qiymətlərin niyə belə yüksək olmasını izah etmir. Bu yaxınlarda mən bir yoldaşla buta ilə xarici uçurdum. Bizi yanaşı otuzdurmaq üçün 5-6 manat aldılar. Təyyarənin quyruğunda otuzdurdular. İndi ərarvat girəndə onları yanaşı otuzdurmaq üçün pul alacaqlar. Söz deyəndə deyirlər ki, kommersiyadır. İstəmirsən başqa şirkətlə uç. Haradan uçaq? Qanat çıxarıb qanatla uçaq. Bizim başqa şirkətimiz var. Bu nə biabırçılıqdır? Gəlir götürmək üçün belə şeylər etmək olmaz. Baxsınlar dünyaya, regiona, xalqın şəraitinə.